Əziz vətəndaşlar, ola bilər bu məlumatım sizə biraz qəricidir gələ bilər, ola bilər. Bunun qulağı ardına bəziləriniz vura bilərsiniz, amma əmin olun ki, bizə bilirsiz, bizə hər yerdən məlumat gəlir. Deməli, e, aldığım məlumata görə xalqa edilən zülmləri birbaşa, bax bu zülmlərin tapşırığı birbaşa İlham Əliyev tərəfindən gəlir. Xüsusən də İlham Əliyev tərəfindən göstəriş gəlib ki, şəhid ailələrinə zülmlər verilsin. Çünki Onun qarşılığında, özlümün qarşılığında bu mehriban Əliyeva, bu ailə zövq alır, xalqı zulm içində görməkdən zövq alır. Və digər məlumatsa, dəyərli vətənlər, artıq bir çox insanların pensiyası kəsilib. Bu nəyə gətirib çıxaracaq? Bizi aclığa, yoxsulluğa gətirib çıxaracaq. Və yalnız polislərin maaşı getdikcə artacaq. Çünki hakimiyyəti bu gün ayaqda saxlayan polislərdir. İlham Əliyevi qoruyan polislərdir, dəyərli vətənlər. Ölkədə bir həyəcan təbirlidir. Artıq yetər deməyin vaxtıdır. Bu gün İlham Əliyev getdi oyunun qurbanı elədi. Bu gün evin tək uşaqları ən çox da şəhid olanlar evin tək uşaqları oldu. Gələcəkdə bir neçə ay içində bizi elə bir vəziyyət gözləyir ki, onsuz da qazilərimizi ikinci qrupların pulu tamamilə kəsilib. Birinci qrupların demə oldu ki, pulunun yarıya yendiriblər, yarısını kəsiblərlər. Ölkədə əməlli başda zülmdür, haqsızlıqdır. Şəhid analarının bu gün İsyanlı gördüyü hal bu ki, orada o ə, şəhid analarının qabanda maşının siqnalı verən şərəfsizlər, oğraşlar onlar hamısı maşından düşüb şəhid anasına dəstək verməli idi. Eləcə də bütün Azərbaycan xalqı bu şəhid analarına dəstək verməli idi. Çünki bu gün Azərbaycanın üzərində, torpağının üzərində rahat gəzməyimin səbəbçəri onlardır. Nə deyəsən, nə danışasan, bu qədər ən azından Rusa alqaş dedi, Rusa qeyrətsiz dedi. Bu gün onlar bizə qeyrət dərsi keçirir, utandırır bizi. Görün nələr eləyir. Tarix yazır qeyrət alqaşlar. Amma biz keçmiş şanlı keçmişə sahib bir xalqıq. Bu gün İlham Əliyevin əlində qula köləyə çevrilmişik. İlham Əliyevdən bu gün tankdan, toptan qorxmayan bir xalq bu gün İlham Əliyevin dubinkasından, polisindən qorxur. Niyə axı? Nə vaxt? Evində balan acından ölür. Onun gözlərinə baxa bilmirsən utandığından. İntiharlar getdikcə salır. Art artır. Bundan başqa yeni qurulan ailələr, gənc ailələr durmadan hər il boşanma sayıları çoxalır. Hansı birindən deyəsən, bu qədər zülmə nə vaxta ki müstəci, dəyərlə mətələr. Bir sözlə, qısaca bizi yaxın bir neçə ilin içində çox böyük aclıq, səfalet gözləyir, dəyərlə mətələr. Ya acından öləcəyik. ya da ayağa qalxacaq insan balaçım yaşayacaq özünüz seçin